Azərbaycan Könüllü Həkimlər Assosiasiyasının regionlar üzrə koordinatoru üz çənə cərrahı Hüseyn Hüseynzadə. Sabahınız xeyirli olsun dostlar. Sabahınız xeyirli olsun. Hoş gəlmisiniz. Necəsiz? Əhval ruhiyyəniz necədir? Çox yaxşıyam. Bütün tamaşaçıları buradan salamlayıram. Çox gözəl bir mövzudur. Əslində verilişin əvvəlində vurğuladınız. Könüllülük prinsipi biraz səhv başa düşülür. Ümumiyyətlə könüllülük bir vəzifə deyil. Könüllülük bir vətəndaşlıq borcudur. Bunu unutmaq olmaz. Birləşmiş Ştatlarda statistikaya görə əhalinin 82% məhz həyatın boyu könüllülük yolundan keçib. Yəni, heç olmasa bir dəfə də olsa könüllü hansısa bir prosesdə iştirak edib. Həqiqətən də vətəndaşlarımız o könüllülük prinsipini özlərində aşılasalar, düşünürəm ki, dövlətimiz üçün də, xalqımız üçün də, insanlar üçün də çox rahatlıq olar. Bu həm istəyir beynəlxalq yarışlar olsun, həm tibbi aksiyalar olsun, həm və digər dövlət tərəfindən təşkil olunan bir proqramlarda iştirak olsun və biz də Azərbaycan Könüllü Həkimlər Assosiasiyası olaraq hər zaman dövlətimizin yanındayıq və çalışırıq ki, insanlarımıza tibbi tərəfdən əlimizdən gələn ən son belə deyək də, dünya tibbinin nailiyyətlərini insanlarımıza çatdıraq. Doktor, həkim adı gələndə zaten biz bir könüllü insan məslək daşıyıcısını ağlımıza gətiririk. Çünki həkim zaten qonşumuzda bir həkim varsa, o həkim baxmır günün axşamıdır, günün səhəridir, gün ortasıdır, bilmirəm işi var, yoxsa qonağı var, həmən hadisə başında birinci həkim olur. Və üstəlik bunun üzərinə bir könüllü həkimlər adı bu iki qat artıq bir məsuliyyətdir bir həkim üçün. Nədir Könüllü Həkimlər Birliyi? Buyurun, bizə ondan danışın. Mən sizə Könüllü Həkimlər Assosiasiyasının yaranmasından danışmaq istəyirəm. Biz müharibə dövründə formalaşdıq. Bizim rəhbərimiz Oktay Mehdiyevdir, Tibb Universitetinin üz çənə cərrahi kafedrasının müəllimidir. Bizim hamımızın müəllimi olub, belə deyək. Bu Könüllü Həkimlər əsas stomatoloqlardan yaranmışdı. Müharibə dövründə stomatoloqlar öz yardımlarını göstərirlər. Digər sahənin həkimləri həmişə sual verir ki, stomatologlar ümumiyyətlə müharibədə neynirlər? Yəni, belə deyək. Həmin an düşünürlər ki, ancaq bu insan stomatolog dişlə bağlı nəsə olacaq. Düzdür, bizim ixtisasımız, mənim Oktay müəllim və digər həkimlərin ixtisası üz çənə cərrahi olduğuna görə biz üz nahiyyəsində olan yaralanmalara kömək edə bilirik və müharibə dövründə bildiyiniz kimi yaralı çox olduğuna görə biz artıq digər sahələrə də ilk yardımlarımızı eləyirik. Və biz müharibə dövründə qərarlaşdıq ki, bu könüllü həkimləri, çünki biz könüllü şəkildə qatılmışdıq müharibəyə, Füzuli Diagnostika Mərkəzində, Gəncə International Xəstəxanasında və Naftalan Mərkəzi Xəstəxanasında və digər ölkənin digər qospitallarında könüllü şəkildə işləməyə getmişdik və qərarlaşdıq ki, müharibə bitəndən sonra biz onu birləşdirək və ətrafımızda 300-dən çox könüllü həkim birləşib və o həkimlər hamısı yüksək ixtisaslı və öz sahəsində çox məşhur olan həkimlərdir. Nə gözəl. Doktor, iş belə deyək də, əhatəniz bildiyim qədərincə tək Bakı paytaxtla kifayətlənmir. Regionlarda da sizin böyük aksiyalarınız keçirilir və bu yaxınlarda elə biz də Səhiyyə televiziyası olaraq çox böyük qürurla Cənub zonasında, Lənkəran şəhərində böyük bir aksiya keçirmişdiniz. Nə idi bu aksiyanın məqsədi və nə nəticələr əldə olundu? Ümumiyyətlə, Könüllü Həkimlər Assosiasiyasının fəaliyyət istiqaməti bir neçə istiqamətdən ibarətdir. Onlardan biri cəbhə bölgəsidir. Məhz biz elə başladıq. Digərləri regionlarda şəhid ailələr və qazilərin sağlamlığıdır. Sonra tibb tələbələrinin ixtisaslarını artırmaq üçün biz onları özümüzə cəlb edirik. Tələbə təşkilatı var və ümumiyyətlə tibbi müalicəyə ehtiyacı olan bütün insanlara biz öz dəstəyimizi göstəririk. Biz ilk dəfə müharibə bitəndən sonra 28 dekabrda Zəngilan rayonunda ilk tibb məntəqəmizi açdıq və özümüz maşınlara yüklədik cihazları, getdik orada belə deyək, o çətin şəraitdə hələ minalar tam təmizlənməmişdi. Hərbçilərimizin köməyi ilə biz orada tibb məntəqəsi qurduq. Zəngilandan sonra Qubadlıda, sonra Şuşada, Cəbrayildə, Hadrutda və bu ərazilərdə biz könüllü həkimlərlə qrafik şəklində, növbəli şəkildə iş qurduq. Yəni, biz 3-4 həkim komandasını göndərirdik.
bir hafta kalırdılar, geri dönürdüler ve diğer hekim grubu gelirdi. Hı-hı. El edirdi ki, həmin tibb məntiqələri boş kalmasın. Çünkü müharibə yeni bitmişdi, hələ infrastrukturlar tam qurulmamışdı, tibbi yardımlara ehtiyacları vardı. En çok da stomatoloji yardıma ehtiyacı vardı. Çünkü belə deyək də, min əskərin içində böyrə problemi olan, qaraciyər problemi olan, bir veya iki olabilir, ama demek olar ki hamısında stomatoloji problemi vardı, diş ağrılarına dözə bilmirdiler. O 44 günde bir təhər o eyfariyanın içinde o ağrılardan keçmişdiler, ama sonraki dövrdə bəli, çox ehtiyacı vardı ve biz 2 il müddətində 9 mindən çox əskərə təmənnasız tibbi yardım göstərmişik. Təqribi 3 milyon manat dəyərində hesablanılıb bu cihazlar, materiallar və bunlar hamısı könüllü şəkildə. Heç bir həkim məcbur olmayıb ki, gəl yardım elə. Eləsi var gedə bilib, eləsi var gedə bilməyib, maddi yardım eləyib və yaxud da material yardım eləyib bizə və yaxud da cihaz yardım eləyib. Köhnə cihazı var, işlətmir, amma işləh vəziyyətdə bizə yardım eləyib. Yəni sağ olsun həkimlərimiz həqiqətən də çox böyük işlər görülüb, onu belə rahatlıqla deməyimə baxmayın. Düşünün, palçıqlı yollar. Bax, indi dövlətimiz təhlükəli ərazilər. Bəli, dövlətimiz qısa müddətdə zəfər yolu tikdi, amma biz zəfər yolunu palçıq ola-ola, sürüşə-sürüşə, hər an ölüm təhlükəsi ola-ola biz getmişik, gəlmişik, qarda, minalar olub atəşkəs pozulan dövrdə getmişik. Yəni bu dövrün hamısında bizim könüllü həkimlərimiz iş başında olub. Çox qürurluyuq ki, bizim də az da olsa dövlətimizə dəstəyimiz olub. Yəni bizi görən hərbiçilər, artıq təxlis olmuş hərbiçilər var ki, indi də əlaqə saxlayırlar. Yəni bizim müharibədən sonra çox hərbiçi dostlarımız yaranıb. Sırf bu münasibətlərdən sonra ona görə qürurluyuq. Ona görə də mən çox doktorun dediyinin nida işarəsi kimi bir sitat demək istəyirəm. Deyir ki, könüllülər təmənnasız çalışırlar, əmək haqqı almırlar. Onlar əmək haqqı ona görə almırlar ki, onların iş gördüyü iş faydasızdır ya da lazımsızdır. Ona görə almırlar ki, qiymətsizdir onların gördüyü iş. Biz zövq alırıq. Çünki biz indi artıq işğaldan azad olmuş ərazilərdə tibb məntəqələri yaranır. Məsələn, bizim könüllü həkimlərlə onlar müqayisə etsək, yəni bizimkilər könüllü həkimlər çox qürurla edirlər onu. O vəzifəli vətəndaşlıq borcunu yerinə yetirmiş kimi, öz insanlıq borcunu yetirmiş kimi olurlar. Ona görə həqiqətən də könüllü həkimləri belə deyək, yaxşı mənada qarşısını almaq olmur. Doktor, bu işin həm də bir tərəfdən bir mənəvi tərəfi də var ki, insan həqiqətən də sözün əsl mənasında bir vətənə, ölkəmizə, insanlarımıza nəsə bir faydan toxunur deyə bir rahatlıq da tapırsan. Bəli. Düşünün ki, 30 il həsrətində olmuşuq Qarabağımızın, Şuşamızın və 30 ildən sonra o Qarabağı geri qaytaran insanlara təmənnasız xidmət etmək insana necə zövq verir? Həqiqətən, şübhəsiz çox gözəl, humanist bir addımdır və çox arzu edirəm ki, sıralarınız daha da böyüsün, doktor. Və biz bu dediyiniz şəxsən mən, dediyiniz bütün hadisələri xronoloji olaraq sizin səhifənizdən izləmişəm. An-ba-an, hətta siz Zəfər qələbə xəbərini izlədiyiniz bir video qarşıma çıxmışdı. Çox qəhərləndim o videonu izləyib. Harada baş vermişdi o? O Füzuli Diagnostika Mərkəzində idi. Biz yaralıları xidmət edirik. Idi həmin vaxt və bildi bizim bir tərəfdən də həkimlərin bir qürur verici telefondaydı ki, biz yaralı xəstələrə gələndə artıq onlar yeni hansı ərazilərdən işğaldan azad olub, onlar bizə deyirlər. Çünki oradan yaralanıb gəlmişdi, amma təbii ki, biz rəsmi qurumları, Ali Baş Komandanın çıxışını gözləyirdi. Ona görə heç bir yerdə paylaşım etmirdi. Amma bilirdik ki, bu ərəfələrdə artıq Ali Baş Komandan çıxış eləyəcək. Ona görə biz artıq onda bilirdik ki, Şuşamız azad olub və həmin vaxtda Ali Baş Komandan çıxış eləyəndə biz də orada çəkiliş elədik və o çəkiliş ən çox paylaşılan müharibə ilə bağlı paylaşmalarından biri. Əlbəttə, paralel olaraq biz böyük ekranda sizin Könüllü Həkimlər Assosiasiyasının videolarını da görürük. Biraz sonra o barədə daha ətraflı danışacağıq. Amma bəli, bir səhiyyə televiziyası olaraq hər bir an ölkəmizi dünyada tanıdan, adlarını fəxrlə çəkdiyimiz həkimlər haqqında danışırıq sizə, dəyərli izləyicilərimiz. Bəli, o...
Heyecanlandım. Bəli, Dubaydan. Bəli, Ərəb Əmirliklərindən tibb üzrə fəlsəfə doktoru, ağız, üz və çənə cərrahı Səbrin Əl-Əzim bizimlə video bağlantıdadır. Səbrin xanım, sabahınız xeyir. Səbrin xanım, hər vaxtınız xeyir olsun. Xoş gördük sizi. Səbrin xanımdan biz bir yerdə çalışmışıq. Ne gözəl, xoş təsadüf. Səbrin xanım, mən istəyərdim elə Səbrin xanım doktor salamlasın. Buyurun Hüseyin Hanım. Səbrin xanım, studiyamızda doktor sizin həmkarınız Hüseyin Hüseyin doktor bəli Seyzadə var. Buyurun, eşidir sizi. Sabrın xanım, salam. Necəsiniz? Sabrın xanımla biz birlikdə bir kafedadan əməkdaşı olmuşuq, birlikdə işləmişik. Və hər zaman daim o xarici ölkəyə köçəndən sonra əlaqəmiz olub. Artıq Azərbaycan Könüllü Həkimlər Assosiasiyasının xarici əlaqələr şöbəsi üzrə koordinatorumuzdur. Yəni bizim bir layihəmiz də olmuşdu. Xaricdə yaşayan həkimlərlə birlikdə, Azərbaycan tələbələri ilə birlikdə, tibb universitetinin tələbələri ilə birlikdə onların təkmilləşmə proqramı var. Səbrin xanım da bizim silahdaşımızdır xaricdə. Səbrin xanım, dünyada biz proqramını hazırladığımız zaman Səbrin xanım haqqında bir balaca bir dosya istədim fəaliyyəti haqqında. Siz inanın ki, o həqiqətən o dosyanı qısaldıb mənə göndərmişdi. Mən sadəcə olaraq bir sual verdim ki, Səbrin xanım, siz bu yaşınızda bunları necə çatdırmışsınız və necə sığışdırmışsınız? Adamın hər günü bir addımdır, bir humanist prinsipdir. Yəni, Səbrin xanım, siz danışın, biz danışmayaq. Buyurun, eşitək sizi. Salam, sabahınız xeyir, Hüseyin doktor, salam. Əslində, ilk öncə təşəkkür edirəm ki, mənə dəvət etdiniz və bu bir gurur verici bir andır. Və biz aylardır, illərdir ki, bu və anladığım qədər siz könüllü hüquqlar barədə bəli, bəli. Sen doktor qeyd etdiyi kimi bəli, mən hal-hazırda həmçinin də koordinatoram xarici hüquqlarımda. İlk öncə mən ona görə bizim müəllimlərimizdə çox qaldım. Hətta kafedramızın müəllimlərinə, xüsusən də Profesor Yusubov Yunir. Çünki bu volunteering və yaxud dönüllü itləri o bizə öqədir. Bunlar Hüseyin doktor da çox yaxşı bilir ki, biz ilk başlamışıq məhz dodaq taxaq yarıqları üzrə belə bir əməliyyatlar aparmağa. Və mən düşünürəm ki, bu prinsipi məhz o bizim ürəyimizə, qanımıza salıb. Çox gözəl. Səbrin xanım. Başqa çox üzr istəyirəm. Nəinki bunu yaratdığı üçün, həmçinin də öz ətrafında olan kollegaları bu işə qoşulduğu üçün çox gözəl bir şeydir və mən ona da çox təşəkkür edirəm. Təşəkkür edirik hər birinizə, ürəyində könüllülük, volontyorluq hissi olan hər bir kəsə təşəkkür edirik. Səbrin xanım, mənə çox maraqlıdır. Sizin bu könüllülük prinsipiniz Birləşmiş Ərəb Əmirliyində şübhəsiz ki, tək həm yerlilərimiz üçün deyil, yerli ərəblər üçün də müxtəlif xalqların nümayəndələri orada yaşayır, xarici, Avropa, Amerika belə deyək, turistlərindən tutmuş hər bir kəs Dubaya dünyanın ən gözəl şəhəri olduğu üçün xüsusi bir maraq göstərir. Yəni, necə yanaşırlar bir azərbaycanlı xanımın könüllülük addımları, necə dəyərləndirilir? Əslində, bilirsiniz, burada könüllülüklərin, belə deyəm, məcburidir. Yəni, özəl bir ölkədə biz yaşayırıq, bütün şəraitlər yaradır, dəşmiş şəraitlər. Biz burada ən azı könüllü bir şəraitlər. Mən hala dediyiniz qədər universitetində kafedram və burada həm tələbələr, həm həkimlər və mütəxəssislər hamısı mütləq könüllü işlərdə məcburi iştirak etməlidir. Təbii ki, biz seçirik ki, hansı işlərdə iştirak etməliyik. Ancaq sonuç olaraq ilin sonunda bunu təqdim etməliyik. Yəni, məsələn, keçən ay, bütün oktyabr, noyabr ayında 5 gün tələbələr bir ay ərzində iştirak etmiş. Ondan sonra könüllü işləri burada aparırıq. Və burada mən bunu organizə edəndə, hal-hazırda mən bu könüllü işləri
İtlər üzrə təhsil versin. Və həqiqətən təqdimimdə Azərbaycanı təqdim qadının bunu etməkdə çox necə deyək adi bir andır. Çünki biz öyrəşmirik atalara, bacı olaraq və s. Bəli. Amma burada bu çox xoş qarşılanır. Ümumiyyətlə, doktor, mən çox maraqlıdır. Bax, yeni nəsil formalaşır, yeni gənclər, yeni həkimlər, gənc həkimlər var, eyni zamanda elə universitetin tələbələri var ki, bax, onlara hansı məsləhəti görərdiniz ki, bax, könüllülük onların gələcək həkimlik həyatında nə kimi müsbət təsirlər olacaq bu könüllülüyün? Əslində bilirsiniz, mən konfransda iştirak edirəm və mən könüllü işlərdə nə edirəm də bütün sahibim. Və müxtəlif ölkələrdən orada həkimlər, mütəxəssislər və orada təklif edirlər və hətta deyiblər artıq məncə biz Hüseyin doktorlarından tutuyor və bu məncə bizdə tutuyor oldu. Onlar artıq baxdılar bunu tələb bildin deyə bunun axırında nəticə bildirdik. Yəni, başqa ölkədən magistratur qəbul olmaq dəstə tələbə. Onlar soruşdular 3 saat volunteer olaraq könüllü işlər var. Və sertifikatlar hazır olmalıdır, saatlar hazır olmalıdır. Ondan sonra məsələn bu könüllü işlərdə işləyən tələb bir priority olaraq onlara verilmək. Məsəl üçün bir kurslar olacaqsa, tip və yaxud düzdürmü? Bunlar sonuç olaraq bunu əldə edə biləcək. Biz burada öz tələbələrdə. Ki, məsələn, sizdən bu ay ötürək olaraq, bəndə gələn konferans olanda mən artıq axtarmıram. Mən deyərizim bu həmin tələbəyə biləcək. Yəni, onlar deməlidirlər ki, bu gələcəkdə TV-də onlara kömək edəcək. Gələcəkdə onlar rəfiqdə, artıq mən onlar gələcək doktorun yanına edər ki, biz sizdə rəfiqdədir deyirik. O biləcək artıq tanıdık tələb. Və bundan savayı, ölkədə qarşı, ümumiyyətlə, insanlara qarşı, qorcu, yəni, həqiqə olaraq deməliyik ki, onun üçün olaraq həqiqədən öncə tanıdık. Çox doğru, çox doğru. Səbin xanım, təşəkkür edirik sizə. Sizi uğurlu gün arzulayırıq. İşlərinizdə hər zaman uğurlar arzulayırıq. Ölkəmizi gözəl, layiqli şəkildə təmsil edirsiniz. Və ən əsası sizə sağlamlıq arzulayırıq. Təşəkkür edirik qoşulduğunuz üçün. Çox sağ olun, təşəkkürümüzü bildirik və tamaşaçılar gedirik ki, canlı bağlantıda Birləşmiş Ərəb Əmirliklərindən tibb üzrə fəlsəfə doktoru, ağız və üz çənə cərrahi Sabrin Al-Azimidi. Bir daha təşəkkürümüzü bildirəm. İstəyirdim elə son suala, doktor, sizin də cavabınızı bilim. Bax, bu gənclər, yeni həkimlər formalaşır, universitetlərdə tələbələr var. Sizin də münasibətinizi bilim. Bax, könüllülük məsələsi biz bilirik ki, okey, daxili dünyamızı zənginləşdirir. Humanizm prinsipləri. Təbii ki. İnsana çox gözəl təsir edir. Bir özünün bir borcun kimi, varmış kimi hissəyirsən və onu elə bir ki, yerinə yetirirsən. Amma bundan əlavə, onların bir gələcək həyatına da axı təsirləri var. Bax, mən, bu barədə danışaq. Çox düzgün vurguladınız və çox vacib bir məqamdır. Mən bunu öz Azərbaycan Könüllü Həkimlər Assosiasiyasının belə deyək də, misalında deyəcəm. Tibb Universitetinin tələbələri var, bizə layihələrə qoşulurlar, aksiyalara qoşulurlar. Stomatologiya fakültəsinin uşaqları cəbhə bölgəsində tətil vaxtı bizimlə gedirlər əsgərlərə xidmət etməyə. Digər müalicə fakültəsinin tələbələri isə rayonlarda keçirdiyimiz şəhid ailələrinin sağlamlığı aksiyalarında yaxından iştirak edirlər. Bəzi uşaqlar var ki, bunlar həqiqətən də, belə deyək də, cəmiyyət görməyiblər, ev uşaqları olublar, ev, məktəb və belə sakit uşaqlar olublar. Bizimlə cəbhə bölgələrinə gedəndən sonra onların daxilindəki əslində o olan güc, enerji üzə çıxmağa başlayıb. Onlar özlərini sübut ediblər. Ümumiyyətlə, mənim statım var ki, könüllü olaraq sən özünü bir başqa yöndən görəcəksən.
Çünki bəzən valideynlərimizin təsirindən, bəzən dərs yükündən biz içimizdə olan o enerjini, emosiyanı çıxarda bilmiyor. Amma könüllü olaraq artıq o uşaqlar, tələbələr valideyndən uzaq cəbhə bölgəsinə gedir. Valideyn təzə-təzə bir hər dəqiqə zəng gelir ki, ehtiyatlı ol, minaya düşərsən, ateş açarlar və s. Əslində elə bir təhlükə yoxdur, çünki həqiqətən də bizim hərbiçilərimiz bizi çox gözəl qoruyur. Amma içlərindəki o qorxunu dəf edəndən sonra onların içində bir enerji yaranır, bir emosional olurlar, artıq işə daha həvəsinə eləyirlər, özlərində qururdurlar ki, mən əskərlərə xidmət elədim, bəs mən Şuşada oldum, mən Cəbrayılda oldum və s. Həqiqətən də ondan sonra görürsən ki, artıq o tələbələrdə davranış da dəyişilib, artıq belə deyək də özün qürurlu hiss eləyir. Ona görə mən hər bir gəncə, istəyir qadın olsun, qızlarımız olsun, istəyir oğlanlarımız olsun, könüllü olaraq aksiyalara qoşulmağı, ümumiyyətlə könüllü proseslərdə iştirak etməyə mən məsləhət görürəm. Mən də Elçinin sualına cavab olaraq bir şey demək istəyirəm ki, Şəbnəm çox gözəl vurğuladı proqram başlayarkən ki, həkimlər onsuz da könüllüdürlər. Həkimlərin işindən başqa könüllü şəkildə ətrafa ehtiyacı olanlara kömək, amma tələbə olaraq doktor da mənə razılaşır. Əgər tələbə könüllü olmasa, könüllünü bu işə verməsə, o həkim olmaz. Bəli. Çünki təkcə dərsdən bitmir bizim işimiz, tələbələrin işi. Hər zaman professorların dalacan qaçırdıq, doktorların ki, əməliyyatımız varmı, girək. Onlar hamısı könüllüklü prinsipi əsasındadır. Ya da işə təzə düzələn dövrlərdə işə yiyələnmək üçün gecə növbələrini könüllü qalırdıq. Onun nə maddi bir qarşılığı var, nə yorğunluğunu fikirləşirsən ki, təcrübə toplayasan. Və bunlar hamısı könüllü olaraq... Xoş yorğunluqlar. Bəli, xoş yorğunluq. Bilirsən ki, bunun gələcəkdə sənin işvi yiyələnməyə çox böyük nəticəsi olacaq, xeyri olacaq. Ona görə də həkim könüllü olmalıdır, hər tərəfli könüllü olmalıdır. Bəli. Doktor, nə kimi böyük layihələr həyata keçirmişsiniz? Biz danışırıq bu cəmiyyətin yaranmasından, amma həqiqətən gördüyünüz böyük işlər də olubdur. Bəli. Mən az öncə göstərilən videolarda xahiş edəcəm göstərsinlər. Bəli, Sabir xanım da vurğuladı. Biz 3 sənə cərrahiz kafedrasında, Tibb Universitetində orada birlikdə işləmişik. Orada bizim elmi rəhbərimiz vardı, Professor Yunus Yusubov, hal-hazırda da fəaliyyət göstərir. Onun daim qurdağız və doşan dodaq, sərt və yumşaq damaq yarığı xəstəlikləri olub və biz ona mütəmadə edərli fondu göndərdik. Biz onları könüllü əməliyyatlar eləmişik illər boyu. Həqiqətən də o bizim içimizdə aşılayırdı bu könüllü prinsiplərini. Və bizim Oktay müəllim, bizim müəllimimiz və AKA-nın rəhbəri, o da idmançıydı. Həmişə bizi oğlanları, belə deyək, ümumiyyətlə vətənpərvəri ruhunu oyadırdı. Belə deyək də, hamımızın içində bir vətənpərvəri hissləri vardı və müharibədən sonra biz toplaşdıq könüllü həkimlər asas ətrafında. Bizim dediyim kimi bir neçə istiqamətdə fəaliyyətimiz var. Birinci istiqamət cəbhə bölgələri idi. İkinci istiqamətimiz isə Azərbaycan regionlarında şəhid ailələri və qazilərin sağlamlığı layihəsidir ki, biz ayda bir dəfə hər hansı bir şəhərə gedirik. Bir gün müddətində həmin şəhər və ətraf rayonların şəhid ailəsi və qazilərini təmənnasız qəbul edirik. Bu vaxta qədər artıq 6 rayonda olmuşuq, sonuncu rayonda Lənkəran şəhəri idi. Elə Lənkəran şəhərinin üzərindən danışım. Biz Lənkəran şəhərində olanda Lənkəran, Astara, Lerik rayonlarından şəhid ailəsi və qazilər gəldi. Digər bölgələrdən, bəli, digər rayonlardan. Yəni, yaxın rayonlara eləyirək. Çünki bunu biz 20 ixtisas üzrə gedirik, 60-a yaxın həkim getdi və 20-ə yaxın tibb tələbələri getdi bizimlə. Yəni, böyük bir həkim heyəti idi. Həqiqətən də hər biri Azərbaycanda öz sözünü demiş həkimlərdir. Və biz bir gün müddətində 300-ə yaxın xəstə qəbul elədik, müayinə və müalicə elədik. Artıq cərrahi əməliyyata ehtiyac olan xəstələri Bakıya gətirdik. Və bugünə qədər biz aksiyalarda 2500-dən çox insana pulsuz müayinə və müalicə etmişik. 150-yə yaxınsa cərrahi əməliyyat keçirmişik. Yəni, bunları biz maddi tərəfə çevirsək, çox böyük bir məbləğ eləyir. Təbii. Amma biz könüllü olduğumuza görə bizi o tərəf maraqlandırmır. Bizə sırf maksimum insanlara fayda vermək, maksimum insanlar bizdən fayda görsünlər və həm həkimlər, həm tələbələr qarşılıqlı olaraq vətənə öz borclarını versinlər. Təbii ki, buna görə sizə təşəkkürümüzü bildiririk. Həqiqətən də çox böyük bir yükün altına girmişsiniz, necə deyərlər. Və elə qazi ailələrində, şəhid ailələrinə də
qulluq etmək, onların bəli. Sağlığının qeydini almaq hər birimizin bizim borcudur. Buna görə sizə təşəkkürümüzü bildiririk söhbətimizə davam. Bəli, dəyərli izləyicilərimiz, reklamlar bitdi və qonaqlarımızın sayı artıq çoxalıb. Az öncə qeyd etdiyimiz kimi Azərbaycan Könüllü Həkimlər Assosiasiyasının üzvü Aytəkin Haşimova, həkim radioloq da bizim qonağımızdır. Xoş gəlmisiniz, doktor. Xoş gəlmisiniz, doktor. Çox xoş gördünüz. Sağ olun, xoş gördünüz. Doktor, bir bəyəfəndinin belə deyək, könüllü olması bizim artıq zaten qanımızda var. Yəni bir yenə də qeyd edirəm, mən məsələlərin bəzən məişətinə varmağa çalışıram. Haradasa bir hadisə baş verəndə bizim humanistlik prinsipimiz, mərhəmət, ədalətli olmağımız artıq bir milliyyət olaraq, bir şərq adamı, bir türk olaraq bizim qanımızda var. Amma belə hallarda hər zaman biz bəyləri qabağa vermişik. Yəni, bəylər özləri istəməyib ki, bir xanımlar əziyyət çəksin, hansısa bir əziyyətə qatlansınlar. Amma doktorun az öncə danışdığı məqamlar, ciddi mənəvi tərəfi olan məsələlər var ki, böyük vətən, ikinci vətən müharibəsində onların iştirakı. Bir xanımın orada iştirakı və könüllü həkimlər cəmiyyətinə üzv olmasına nə vədar etdi? Əvvəlcə onu deyim ki, heç razı deyirəm ki, könüllü məhz kişilərə aid bir şeydir. Çünki həmin o dediyiniz ki, tipdə olan kişiləri yetişdirən çox qadınlar olur. Analar daha humanist, daha sülh sevər, daha kömək sevən olurlar. Təəssüflər olsun ki, vətən müharibəsində mən nə qədər çalışsam da, dəfələrlə müraciət eləsəm də, müharibə dövründə iştirakı mümkün olmadı. Sırf o səbəbdən ki, yoldaşım hərbiçidir və ön cəfədə idi. 3 az yaşlı uşağıma görə dəfələrlə çalışsam da alınmadı. Amma müharibədən sonraki dövrdə, çox sağ olsun Oqda, mən bu könüllü həkimlər assosiasiyasını yaratdı və fürsət oldu ki, çoxdankı bir arzum olan, yəni, könüllü olaraq həkim kimi işğaldan azad olmuş torpaqlarımızda, xüsusilə Şuşada, hansına ki, çox böyük arzum olubdur. Və Azərbaycanın digər rayonlarında müharibədə iştirak etmiş qazilərə və orada şəhid olmuş şəhidlərin əmanətlərinə, ailə üzvlərinə xidmət etmək bir şansı yarandı. Könüllülük adı üstündə bir şeydir də, yəni könüldən, heç bir məsuliyyətin olmadan, heç bir məcburiyyətin olmadan, sevərək, heç bir təmənası şəkildə etdiyim bir fəaliyyətdir ki, bu da insana ola bilər ki, maddi olaraq bir şey vermir, amma mənəvi olaraq çox böyük şey verir. Məsələn, şəxsən mənim adıma belədir. Könüllülük mənə, mən onu qeyd edeyim ki, məcburi köçkünə, Qarabağ zonasına, Xankəndi doğumluyam və 8 yaşımdan bu yana demək olar ki, həkim olma səbəbim olub ki, mən mütləq şəkildə Tibb Universitetini bitirəcəm, həkim olacaq və bir qadının, əgər müharibə olarsa, iştirak şansı ən yüksək olan peşə həkimlikdir. Və çox şükür ki, Allah yəni bu bir neçə arzunu birləşdirib birdən qismət elədi. Mən həm həkim oldum, həm könüllü həkim oldum, həm də öz işğaldan azad olmuş vətənimdə xidmət eləmək nəsib oldum. Ehtiyac olduqca yenə də davam edirik, sevərək, çox böyük qürur hissi ilə, şərəf hissi ilə şəhidlərimizə, qazilərimizə, ordumuza çox böyük minnətdarlıq hissi ilə öz xidmətimizi həyata keçirik. Ümid edirəm ki, digər məsələn, Xocalda, doğulduğum Xankəndində və digər Azərbaycanın bütün torpaqlarında qarış-qarış xidmətdən qürur duyuram. Doktor, sizin peşəniz də çox vacib, çox lazımlı peşədir. Radiologiya sahəsi məhz belə müharibə sonrakı dövrlərdə problemləri aşkar etməkdə ön sıralarda gedən bir peşədir. Yəni, sizin işinizin hansı belə maraqlı yadda qalan hadisələri olub? Ümumiyyətlə, mənim işim həkim radiologam. İşin, ümumiyyətlə, müalicənin böyük bir hissəsini təşkil edən şey, uğurlu olmasının əsası düzgün diaqnostikadan keçir. Bizim radioloqların, yəni ki, hər bütün sahələrdə yəni, əhəmiyyəti çox böyükdür. Amma müharibə vaxtı, bəli, xüsusi olaraq odlu silah yaralanmalarından sonra, travmalardan sonra onların diaqnostikası çox önəmlidir. Azərbaycanda onu ilk öncə qeyd eləmək istəyirəm ki, çox sayıda radioloqlarımız elə müharibə, vətən müharibəsinin canlı iştirakçısı oldular. İnşallah ki, fürsət olar hamısını bir-bir tanıyarsınız. Bizim, məsələn, bir xəstəmiz olmuşdu, Biləsuvar rayonunda bir qazimiz olmuşdu. Demək olar ki, əli tamamilə yanıqlar idi və yanıqdan sonraki tromblar, çox sayıda tromblar formalaşmışdı damarlarında. Çox ümitsiz, yəni çox ümitsiz bir vəziyyətdə, ümumiyyətlə demək olar ki, müalicədən imtina eləmişdi. Təəssüflər olsun ki, adını xatırlamıram.
gəldi və suallarımıza da çox həvəssiz cavab verirdi. Çox belə necə deyim, aqressiv yanaşırdı. Biraz sanki başa düşüləndi bəli. Ki müharibədən sonra çox böyük travma almışdı. Belə bir həkim radioloq kimi məsələn çox bəli diaqnozu qoyduq, amma bir həkim kimi oturub ona həm də siz bizə görə vuruşmuşsunuz, biz müharibədən sonra hansı biz əziyyətlər çəkmişik bir müharibədən sonraki uşaqlar kimi. Həyatımdan bir neçə fraqment ona danışdım və bir müddət sonra o mənə zəng elədi. Biz çox vaxt onlara öz nömrələrimizi qoyuruq əlaqələr saxlamaq üçün. Bir neçə ay sonra mənə zəng elədi ki, doktor, siz mən çox fikirləşdim, siz mənə yəni belə deyək yola gətirdiniz ki, mən əməliyyata razılıq verdim və çox uğurlu da bir əməliyyatı keçmişdi. Psixoloji dəstək. Bəli, psixoloji dəstək. Ya analar olmuşdu, məsələn, çox gənc analar hansı ki, rayon yerlərində bilirsiniz, erkən nigahlar olur və həmin məsələn, erkən yaşda ailə həyatı qurmuş ana yeganə övladı şəhid olmuşdu məsələn 18 yaşında. Onların bir çoxunu biz yenidən inandırdıq həmin o müayinələr vaxtı ki, siz yenidən ana ola bilərsiniz. Bir çoxu istəmirdilər. Bir çoxunun şansları olmadığını düşünürdülər və həmin o, ümumiyyətlə bu tək bir diaqnostika işi deyil, bir komanda işidir və çoxunu həm həkim, ginekoloqlarımız, həm biz diaqnostika vaxtı çox inandırdıq ki, yenidən ana olmaq mümkündür və yəqin ki, artıq müşahidə edirsiniz, şahid olsun ki, şəhidlərimizin bacıları, qardaşları dünyaya gəlirlər, onları əslində həmin anaları artıq bir evladını itirmiş ananı ikinci dəfə ana olmağa inandırmağın özü çox çətin bir şeydir. Çox şanslıyıq ki, bu bizdə alınır və çox böyük bir, mən hesab edirəm ki, çox böyük bir həm mənəvi olaraq, həm fiziki olaraq çox böyük əhəmiyyətli bir hadisədir ki, övladını itirmiş ata-ana yenidən övlad yəni sahibi olursa bu bizi çox sevindirir. Həm həkim olaraq, həm insan olaraq. Yəni, həkim olaraq Azərbaycanda yaşamayan belə Azərbaycan vətəndaşları və xüsusilə Azərbaycan həkimləri 44 günlük müharibə dövründə çox ürəkləri bizi ilə can atırdılar və bir çoxları, biz bilirik, sosial şəbəkələr vasitəsilə də xəbər tutduq ki, bir çoxları öz işlərini, həyatlarını belə deyək, qoyub Azərbaycana yollanmışdılar və belə həkimlərdən biri də hal-hazırda bizi ilə video bağlantıdadır. Fəxri Cəbrayıloğlu Türkiyədə yaşayan, Türkiyədə fəaliyyət göstərən həkimlərimizdən biridir. Eyni zamanda 44 günlük vətən müharibəsində könüllü olaraq Türkiyədən Azərbaycana gələn həkimlər Füzuli Diaqnostika Mərkəzində çalışmışıq. Nə gözəl, nə xoş təsadüf. Elə siz də salamlayın doktoru. Fəxri doktordan həm də ümumiyyətlə biz uzun illərdə tanış idik. Amma elə qismət oldu ki, biz müharibə dövründə gördüm ki, Fəxri doktor oradadır. Yəni mən də şok olmuşdum. Fəxri doktor, necəsiz? Hər vaxtınız xeyirli olsun doktor. Xoş gördük sizi. Sağ olun, sizinlə. Təşəkkür edirəm. Doktor, səs tanış gəldi mi sizə? Çox təəssüf ki, siz bizi ancaq dinləyirsiniz, izləyə bilmirsiniz. Burada bir gənc doktorumuz var, amma gənc olmasına baxmayaraq ölkəmizdə ilk tibb üzrə fəlsəfə doktoru adı qazanmış Hüseyin Hüseyinzadə. Hüseyin Hüseyinzadə. Sizin adınızı eşidər-eşidmiş çox sevindi. Necəsən doktor, nə var nə yox? Çox sağ olun, biz zərifat sözlərimizi danışırıq, biz döyüş yollaşıyıq. Ümumiyyətlə, bütün könüllü həkimlərə deyir ki, biz döyüş yollaşıyıq, bir səngərdə döyüşürük. Bəli, Hüseyin doktorla biz İxtisasını rahmet etsin, atasını da tanıyamadın. Ama her şey... Eşidirsiniz mi bizi? Hala eşidirəm sizi. Fəxri doktor, bir özünüz haqqında məlumat verərdiniz. Siz Türkiyədə harada, hansı vəzifədə, hansı ixtisas üzrə çalışırsınız? Ben Türkiyədə ailə... dövlətdə yani. Polikliniğində. 99'dan burada yaşayayım. Özüm Laçınlanam. Qurtqar... o kənddən həm kəndimiz hava eşitmiş olaraq bu kənd. Laçında doğuldum, böyüdüm. Birinci Qarabağ müharibəsi. Orada Ağdamda xəstə olmuşam. Qubadlıya getdim.
Biz rahat eşidebilmirik doktor. Bəli, səsdə çox ciddi bir texniki problem var. Biz həqiqətən anlaşılmır doktorun dediyini. Doktor, təbii ki, sizin bir Qarabağlı olmağınız da bu məsələdə böyük bir rol oynayır. Studiyamızda digər gözəl bir xanım həkimimiz var. Bizim fəxrimiz həqiqətən də mən deyərdim ki, o xanımın da adını mütləq çəkməliyik. Elə sizin Azərbaycan Könüllü Həkimlər Assosiasiyasının üzvü Aytəkin xanım Haşimova. Yəni, bilirsiniz, biz müharibə dövründə hamımız Qarabağlıydıq. Tək Laçınlı, tək Ağdamlı, tək Füzulli yox, hər bir kəs, bütün dünyada yaşayan azərbaycanlıların hamısı, hər birimiz bir yumruq ətrafında birləşdik və hər birimiz biz Qarabağ Azərbaycandır dedik. Sizin bu müharibədə məhz Türkiyədən gəlib könüllər, belə deyək də, könüllü həkimlərə qoşulmağınız, içinizdə, daxilinizdə nə kimi rahatlıq tapdınız? Bax, bu prosesləri keçdikdən sonra. Birinci, onu deyim ki, mən oraya gəlməyə çox əziyyət çəkdim. Almırdılar məni, yaşlısan, nə bilim, yox, olmaz, yox belə. Nəyəsə, mən də dedim ki, nə qədər yaşlı olsam da, dəyərəm, min cavana deyib, çıxdım yola, çox istəyirsən. Çatındı olsa da gəldim, çıxdım. Bravo. Sonra da gördüm ki, orada olanların hamısının ən gənci mənmişim. Bəli, bəli, heç şübhə etmirik. Nə gözəl. Çox gözəl. Orada 10 gün orada qaldım, Füzulidə. Öncə məni gəncəyə salmışdılar, onun üçün Dərd İlhami deyə bir çocuk var. Allah ondan razı olsun. O İlhami deyildi, adı barışdırdı. Yaşlılıq işte, nə bileyim. Neyse, o sağ olsun, məni Füzuliyə dəyişdirdi. Bir 10-12 gün Füzulidə qaldıqdan sonra Cəbrail alındı. Hüseyin doktor onların şahidi. Mən elə ilk gündən qabağa getmək istəyirdim, bıraxmadım ben. Neyse, gizdim, qaçaraq. Getdim Füzuliyə, belə Cəbrailə. Taş kəsənə. Hüseyin doktor da gəlmişdi ora, hatırlayırsa. Bəli, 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 bəli. Oktyabrın 13-ü hətta. Bərabər rəsminiz də var orada. Bəli. Ondan sonra alındı. Təkil təbii ki, mənə birbaşa oraya getdim. Sonra Qubartlı'nın gedib təbirlə gözlük. Buradakı icazə günüm vardı, dövlət arası onu həll etmək zorundaydı. Gəldik, gəldim buraya, orada ki qaydım biraz. Heyf ki, yəni şükür Allah ki, müharibə qutardı. Bəli, bəli, biz qəribə qazandıq. Şükürlər olsun ki, bitdi və nəsansı işğalda olan torpaqlarımız bütün qarşına kimi hamısı azad oldu. Doktor, sizə təşəkkürümüzü bildirik, minnətdarıq. Çox sağ olun ki, bizimlə canlı bağlantıya qoşuldunuz. Doktor, Bakıya gələr gəlməz mütləq Səhiyyə televiziyasında sizi gözləyirik. Daha gözəl məncə söhbətləri elə studiyada sizlə heç bir problem olmadan gözəl-gözəl doya-doya edərik. Təşəkkür edirik. Təşəkkür edirik. İnşallah. Təşəkkür edirik ki, canlı bağlantıda qonağımız Fəxri Cəbrailoğlu idi. Biz isə söhbətimizə davam edirik. Doktor, mən istəyirdim ki, bax həmin o dövrlərdə, müharibədən sonraki dövrlərdə biz bilirik ki, çətin bir şəraitdir. Orada hansı maraqlı hadisələr yadınızda qaldı? İstəyirdik ki, elə tamaşaçılarımızdan bölüşək bu hadisələri. Ən maraqlı məqamlar, təbii ki, çox məqamlar olub. Ən maraqlı məqamlardan biri odur ki, məhz biz bu Qarabağ müharibəsinin canlı şahidlərinin dilindən eşidirdik ki, necə, məsəl üçün, Şuşanı azad elədilər, necə Cəbrail azad elədilər. Yəni, biz həmişə bunu Hollywood filmlərində görürük. O hadisələri ardıcıllıqla bir-biri zahir edir. Hansı saatda, kimlərlə getdilər, necə yaralandılar. Yəni, həqiqətən də bir film kimi gəlirdi insanın gözünün qarşısına, çox maraqlıydı. Həm təhlükəli anlar var idi. Məsəl üçün, Zəfər yolu açılmamışdan öncə yol çox təhlükəli idi və o məsuliyyəti heç kimi boynuna almaq istəmirdi. Bizim Oktay müəllimimiz... Biz üstəm, orada yol yox idi. Oktay müəllim özü şəxsən hər bazar günü yeni həkim qrupuna aparırdı.
köhnə qrupu geri gətirirdi. Yəni o məsuliyyəti öz boynuna götürmüşdü. Biz də ondan gedirdik. Yəni belə deyək də bir neçə insan var idi ki, o məsuliyyəti öz boynuna götürmüşdü ki, həkimləri sağ-salamat aparıb gətirsin. Yəni həm ekstremal anlar var idi, həm qürur verici anlar var idi. Həm də ki, belə deyək də 30 il həsrətində olduğumuz torpaqları ilk görən insanlardan biri biz idik. Yəni həkimlər idi. Həqiqətən də çox qürurlu idi. Və indi də davam elətdirdik. Hətta son sentyabr hadisələri olanda da biz yenə könüllü həkimlər getmişdik, ön tərəfdə idi. Yəni lazım olan yardımları Aytəkin xan bilir, lazım olan yardımları özünüzlə fəxr eləyə bilərsiniz, çünki biz də sizinlə fəxr eləyirik. Təbii. Mən həkim olduğum üçün də biraz da qürurlanıram, amma içimdə bir niskil qaldı. Doktor elə fəxrlə danışdı ki, yəni sizin pediatrlara ehtiyacınız yoxdur. Biz bildirdik, müharibə bitdi, təbii ki, biz hərbiçilərə yardımımız, dəstəyimiz öz təbii yerində, ki. Amma bizim üçün qazi ailələrinə, qurur, qazi ailələrinə və şəhidlərin bizə qalan miraslarına xidmət etməkdir. Yəni, əgər şəhidin bir yadigarı unudulursa, deməli şəhid də unudulur. Biz onları heç vaxt unutmamalıyıq, ona görə hər zaman ona ailə üzvlərinə xidmət etməkdir. Düzdür, biz Elmi Tədqiqat Pediatriya İnstitutu olaraq hər zaman o şəhid evlatlarına, qazi evlatlarına təmənnasız xidmət göstəririk və yəni təmənnasız sözünü deməyim də artıqdır, çünki artıq sığorta, icbari tibbi sığorta ilə çalışırıq. Amma onlara iki qat qayğı, iki qat... Biz sizi könüllü həkimlər sırasında bəli, amma sizin, mən bildiyimə görə 400-ə yaxın üzvünüz var. 401-ci oldum, doktor. Bəli. Ümumiyyətlə, buradan bildirim ki, hansı həkimlər ki bizim sıralara qoşulmaq istəyir, bizim Facebook səhifəmiz var. Aha. Facebook səhifəsində qeydiyyat linkini keçə bilər və oradan bizim üzvümüz ola bilər. Suallar var, o mütləq doldururlar. Mütləq o linki bugün doldurur. Və bizim WhatsApp qrupumuz var. İnanırsız, bəzən olur ki, məsələn, hansı qazi bizə, məsələn, mənə müraciət edir, onun psixoloji və yaxud da pediatrik bir problemləri var. Biz o qrupa yazan kimi orada artıq belə deyək də mübahisə baş verir ki, yox mən eləyim, yox mən eləyim. Yəni bəli, biz də biz həm də stomatoloji xidmətləri göstəririk onlara. Dental implantlar, üzvlərdə implantasiya necə bahalı bir şeydir və sığortada yoxdur. Biz belə deyək 550 min manat dəyərində onlara stomatoloji yardım göstərmiş. Həm protezləmə, həm implantasiya, həm uşaqlarda breketlər və s. Yəni, məbləğ demək düzgün deyil, sadəcə o miqyasını göstərmək istəyirdim ki. Yox, həqiqətən də böyük bir işdir, böyük miqyaslı bir işdir. Sizə təşəkkürümüzü bildirib buna görə. Minnətdarıq. Sağ olun ki, gəldiniz etdiniz. Fəxr ediləcək həkimlərinizdənsiz və mən qeyd edeyim ki, sizin könüllər cəmiyyətinizin yaranması nə xoş sizə və nə xoş bizə ki, məhz müharibəmiz və qələbəmizlə bağlı oldu. Evet. Yəni, bu tam başqa bir zövqdür. Yəni, bu siz yəqin ki, gələcəkdə bu cəmiyyətiniz böyüyəcək, üzvləriniz çoxalacaq, onlara məhz bu iki məsələnin bağlılığının mənəvi tərəflərini hər zaman danışacaqsınız. Ona görə də sizə uğurlar arzuluyuruq. Doktor, biz həkim olmasaq da, çox məşhur filmdən bir fraza var. Cəbiş müəllim daxil olur, dərs keçdiyi məktəbdə görür, yaralılar gətiriblər. Deyir, hər bir iş görə bilərəm, onlar üçün yetər ki, faydam olsun. Bizim də hər hansı bir faydamız varsa, biz də sizin sıralarınıza qoşulmağa həmişə hazırıq. Təbii ki. Həkim olun, çox bir daha təşəkkürümüzü bildirik və istə tamaşaçılar gedirəm ki, qonaqlarımız Azərbaycan Könüllü Həkimlər Assosiasiyasının regionlar üzrə koordinatoru Hüseynzadə və Azərbaycan Könüllü Həkimlər Assosiasiyasının üzvü Aytəkin Haşmovil. Bir daha və gələcəkdə Xankəndinin könüllər belə deyək də assosiasiyasının rəhbəri, koordinatoru olacaq bir xanım inşallah. İnşallah. Hansı iş tapşırılsa. Mən burada xüsusi bir şey qeyd edirəm, mən istəyirəm sonda. Biz Qarabağlılar olaraq, yəni Qarabağdan olan gənclər çox bunu yaxşı bilir ki, bizim hətta ödənişli əsaslarla universitetlərə qəbul olunan tələbələrimiz belə məcburi köçkün kimi dövlət hesabına təhsil alırdı. Bu günləri məsələn mən də onlardan biriyim. Tibb Universitetinə ödənişli əsaslarla, amma dövlət hesabına təhsil almışam. Hərdən danışırıq öz aramızda gənclərlə danışanda deyirəm, dövlət bizi məhz bu günlər üçün oxudurdu ki, yerli öz mütəxəssisləri olsun və mən də bir dövlətin Xankəndi üçün yetişdirdiyi bir mütəxəssis özümə hesab eləyirəm və sevə-sevə nə zaman Allah mənə qismət eləsin təki, əminəm ki, bu arzuma da çatacağım, çünki Allah adı üçün orada vətəndaşlarımıza xidmət edəcəksiniz. Mütləq şəkildə.